Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Tanınmış jurnalist Elnur Əşrəfoğlu koronavirustan vəfat edib. Asavropa Birliği.com xəbər verir ki, bu barədə reportanın yaxınları məlumat veriblər. O, 47 yaşında müalicə aldığı yeni klinikada dünyasını dəyişib. Qeyd edək ki, Əşrəfoğlu sentyabrın əvvəllərində koronavirusa yoluxub. Əvvəlcə iş şəraitində müalicə alan jurnalist daha sonra yeni klinikaya köçürülüb. Jurnalist oktyabrın 11-də ECMO cihazından ayrılıb